Xalq artisti Flora Kərimova vəsiyyətini açıqlayıb. Ölkə TV xəbər verir ki, ifaçı İlgiz də izlə verilişində bu barədə danışıb. O adam xoşbəxtdir ki, yaşayanda sevilib. Dünyasını dəyişəndə ağlayan olub. Məni dəfnə aparan zaman görməyəcəksiniz. Mənim 80 yaşım var. Sabahım olmaya bilər. Mən dünyadan köçəndə medianın çəkiliş etmək imkanı olmayacaq. Sakitcə bastıracaqlar, yerimi heç kim bilməyəcək. Övladlarıma da tapşırmışam. Demişəm ki, sizdən ruhum tələb edəcək, deyə o bildirib. Bakı-Qazax avtomobil yolunun Güranboy rayon ərazisindən keçən hissəsində piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Ölkə TV xəbər verir ki, reporta istinadən xəbər verir ki, yolu qarşı tərəfə keçmək istəyən 1958-ci il təvəllüdlü Ülkər Yusif qızı Əliyeva Nissan markalı avtomobil vurub. Piyada aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır.